Xız rayonunda Vətən müharibəsi şəhidinin xatirə səbədləşdirilib. Rayonun Fındıqan kəndində Şəhid Əliyev Kərim Qeyrətxan oğlunun adına inşa edilən bulağın açılışı olub. Açılış mərasimində şəhidin doğmaları, döyüşsü yoldaşları, ictimaiyyət nümayəndələri iştirak ediblər. Tədbirdə şəhid Kərim Əliyevin qısa lakin şərəfli həyat yolundan və onun Vətən müharibəsinə göstərdiyi qəhrəmanlıqlardan söz açılıb. Ruhuna dualar oxunub. Qeyd edək ki, Əliyev Kərim Qeyrətxan oğlu 2000-ci ildə Xız rayonunun Fındıqan kəndindən anadan olub. Sentyabrın 1920-ci ilində Vətən müharibəsi başlayan kimi Kərim Əliyev də təcrübəli snaypersi kimi Vətən müharibəsində iştirak etmək üçün könüllü olaraq orduya yazılıb. Tərtər, Füzuli istiqamətində gedən döyüşlərə qatılıb. Talış kəndinin Hadrutun azad edilməsində rəşadatla vuruşub. Ötən ilin Noyabrın 4-də Şuşağvrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Kərim Əliyev ölümündən sonra Vətən uğrunda və Xocalıbəndin azad olunmasına görə medallarla təltif edilib. <Sessizlik>